çok uzak duran olmuşuq. Bu da aparıcının tövcü altında açılan ayaklarının orta koyduğu işarlı həqiqət. İndi sana deyim ki, bu yılda bizden ötürüme koyulma keçi elə reytingi sınıfları olur. Reytinglerin hesablanmasının bir çox hallarda büsürlü qaydaların yarattığı şəraita uyğunlaşmağa məcburuq. Bu hoşumuza gəlməsə də başka bir ağır işi hələ ki fikirləşib tapmıyorlar. Reytinglerin hesablanmasının büsürlü qaydaların yarattığı şəraita uyğunlaşmağa məcburuq. Bu hoşumuza gəlməsə də başka bir ağır işi də fikirləşməyirlər. Əlbəttə, biz bilirik ki 9 milyonlu xalqın orta zövrünü 400 nəfərin evində qurulmuş veya qurulduğu deyiləm. Ama o dünya kimi bunu da heç kim görmədiyi pifometrlar müəyyən edirsə, bu artıq özü şübhəli ökülməlidir. Reytingləri öyrənin qurumun Azərbaycana yox, xarici dövlətə məxsus olması bu sözünü deyir. Bu qurum Azərbaycanda televiziya proqramlarının reytingini müəyyənləşdirərkən 400 nəfərlik müsvər heyətinin rəyini əsas tutur və əslində elə bu rəy də narazı qaldığımız bütün nəticələrin səbəbidir. Reyting öyrənin qurumun təqdim etdiyi rəqəmlərin nəticəsidir ki, ciddi layihələr aşağı yerləri tutur. Deməli kanallar insanların hər birinə toxunan, əqli yox, daha çox emosional gücə malik, mövzomatik və məişət münaqişələri mövzusunda olan proqramlara yayımlayırlar. Bu reytinglər və ciddi televayihələrlə geri-ciddi mövzuların işləndiyi proqramların rəqabəti mövzusunda bir yılda danışmışdır. Demişdik ki, Avropa Şurasının üzvü olan Azərbaycan bu statüsünün tələblərini qəbul etməyə hazır olmalıdır. Necə ki, Bağdakı növəsi Tiflis prospektində Köyünün rəşqəsi Rövşanənin görəyində artı 16 gözüyle bakmaya başlayır. Burada mənzərlərin dəyişməsini öyrəşmək, şovlaşmağa alışmaq lazım gəlir. Buna baxmayaraq biz Milli Televiziya və Radio Şurasının israrlı tələblərini, təzyiqlərini, hətta cəza tədbirlərini göz altına alaraq yeni mövsümdə bizdən tələb olunan tərzdə milli mənəvi dəyərlər baxımından aktual, tariximizə layiq, tamaşaçının intellektini hesablanmış bəzi layihələr hazırladıq. Əfsanəvi salnaməçi jurnalist Şirinmət Hüseynov və İstiqlal, məşhur yazıcı Çingiz Abdullayev və Ünvər Sual bu layihələri bəhbəhlə efirə verdik. Və bu da nəticələr, reytinglər ölüm zülümlə üşü keçir. Baxmayaraq hər iki şəxsiyyət status etibarilə artıq tarixidir. Əlbəttə, biz 400 evdar qadının bozbaş qazanının şömkəsinə pərçim edilmiş pifometrlərə görə bu layihələri dayandırmayacaq. Ya sponsor ya dotasiya hesabına bu verişləri sona dək davam etdirəcəyik. Çünki bu verişlər ola bizim ki, bugün hansısa beyni bağlı, on bas açıq qəbihə fanatının şit və şor gözləri oxşamasın. Amma bu layihələr qurşaqdan aşağı tamaşaçılar üçün deyil. Bizim tamaşaçıların qurşaqdan yuxarısı da var.